19-cu əsrin əvvəllərində Qacarlar sülaləsinin davamçısı Fətəli Şah xanlıqlara parçalanmış Azərbaycanı İran dövlətinin nüfuzu altında saxlamağa çalışırdı. Parçalanmış xanlıqlar isə bu mürəkkəb tarixi mərhələdə bir-birinə yaxınlaşıb, vahid Azərbaycan dövləti yaratmağın yollarını axtarırdılar. Digər tərəfdən, Rus çarı 1. Aleksandr Rusiya imperiyasının sərhədlərini genişləndirir, Cənubi Qafqazı tam ələ keçirməyə cəhd göstərirdi. Hörmətli Pavel Dmitrievich. Господа офицеры, Cənablar, настало время для принятия решений. Qərar qəbul eləməliyik. Такова Rusiya imperiyasının xəritəsi bu gün belədir. А вот такой? Mənsə onu. Я хочу видеть её завтра. Sabah belə görmək istəyirəm. Qardaşım Nikolay, onu məndən məhz bu şəkildə qəbul etməlidir. General Knorring. General Knorring. Что вам напоминают наши? Bizim cənub sərhədlərimiz sizə nəyi xatırladır? Ваше величество. Zəifdir. Əla həzrət. Мягко сказано, генерал. Ehtiyatla danışırsınız, general. Наша граница сегодня. Это юбка. Bizim cənub sərhədlərimiz bu gün yüngül əxlaqlı qadınların tumanı kimi bir şeydir. Kim istəsə qaldıra bilər. Наш южный аванпост сегодня. Bizim cənub süpərimiz öz daxili torpaqlarımızdır. Завтра им должен быть. Sabah Cənubi Qafqaz olmalıdır. Весь. Bütün Cənubi Qafqaz. А Каспий соответствует. Хазар ise Rusiyanın daxili dənizinə çevrilməlidir. Вот тогда. Bax onda bu əsl sərhəd olacaq. Daha tuman yox. Mundir. Kişi paltarı olacaq. Başdan başa düymələnmiş kişi paltarı. Özü də yubanmadan bu işlə məşğul olmaq lazımdır. General Knorring. General Knorring. Негоже оставлять без внимания царя. Çarın məktubunu diqqətsiz qoymaq olmaz. Artıq Böyük Britaniyada İranla müqavilə bağlayıb. Odur ki, biz oradakı xanlıqların hamısını öz tərəfimizə çəkməliyik. Qarabağı, Gəncə, İrəvan, Bakı, Şirvan və bir də Şəki xanlığını əla həzrət. Вы правы, генерал Цицерон. Haqlısınız, general Sianov. Şəki xanlığını da. И как мы с ними устраиваем отношения? Biz yerli hakimlərlə münasibətlərimizi necə qururuq? Dilə tutmaqla. Всю военную. Bugündən imperiyanın cənubunda bütün hərbi və mülki hakimiyyəti sizə tapşırıram, general Sianov. Служу вам, Ваше Величество, император, мы даем хидмет даем.